Herkese selam, kanalıma hoş geldiniz. Nermin sosyal medya hesabından yeni video görüntü paylaşıp izleyicileri tarafından Nermin'in videosu marağa sebep olup sözü giden hemen video görüntünü sizlere təqdim edirəm. Buyurun izleyin, kanalımı izləmədə qalın. Hoş gördük, hər vaxtınız xeyir olsun. Hər kəs məndən soruşur ki, üzünüzdə kök hüceyri eləmişsiniz. Xeyir, sadəcə yanaq dolğusu eləmişəm. Burada biraz şiş var, o da çəkilib gedəcək inşallah. Deməli, kosmetolog Xəyalə xanım bütün prosedurlara endirim eləyib. Yalnız mənim səhifəmdən gedən xanımlara endirim eləyib. Ya da yox da yazıb belə də soruşa bilərsiniz və sonra Nərminin adından da yazıla bilərsiniz. Qiymətlərin tam fərqini biləcəksiniz. Bilirsiniz, mən hər zaman xanımlara dəstəyəm, gücüm çatan qədər. Hər zaman xanımları sevirəm və mənim kimi baxımlı olmaqların, ailələrin sevməklərin, sevib sevilməklərin arzu eləyirəm. Hər zaman da xahiş eləmişəm ki, istər doktorumdan, istər koloristimdən, istər dırnaq ustamdan, istər qaş ustamdan, bu kimi şeylərdən ki, mənim adımdan gələnlərə cəmi 10-15 gün endirim eləyin. Sağ olsun, Xəyalə xanım 8 marta görə endirim elədi. Stop dedik, tələsin qızlar, hər bir bizi